3000 manat pul. 3000 manat pulu qurban olum mənim oğlum. Oğluma dedilər mənə bizə 3000 manat pul ver. Gəldi dedi. Gəldi dedi Nicat mənə deyir ki, 3000 manat pul ver, yuxarı verəcəm, mənə qalmayacaq. Gedib sənə yuxarıdan bilmirəm yuxarı harədir. Yuxarıdan sənə iş alıb gətirəcəm. Oğlum 3000 manata görürdü. Mən hər şeyimi əlimizdən almışdılar. Oğlumu tutdurmuşdular. Mən 3000 manata hardan verəydim ki, oğlum özünü öldürməyəydi. Mənim oğlum 3000 manata qurban gedibdi Nicatın əlindən. Nicat mənim oğlum, mən 3000 manat pul istədim. Nicat kim idi ana? Nicat Həsənov. Mərhum Müqabil Baxışov işlə bağlı müraciət eləyəndə Müqabil müəllimə bildirmişlər ki, sən 3500 manat pul versən, səni əmirləşdirə bilər. Yuxarıda, yuxarı harədir? Yəni, yuxarı, bu da Təhsil Nazirliyində kəsə çatacaq, yəni onu bizə çatmır, ora verəcək ki, sənə... O da imkanı yox idi, dəfələrlə şərif tutdurmuşlar. Lakin mənimsəmişlər dolay yoluna. Haradan verəydi o 3000 manat pulu? Bilmə. Təhsil, Milli Təhlükəsizlik Nazirliyinə, Laçın rayon şöbəsinə. Ki, pul yığımıdır, məktəb direktorlarından pul yığırlar. Dövlət Təhlükəsizlik Xidmətinə korrupsiya idarəsindədir. Zəng eləmişəm, heç bir tədbir görmürlər. Açıq-açıqlar pul yığır. Bazardır, açıq bazardır. Bizim sizə mən bir-iki söz deyim. Vəziyyət necədir təhsildə? Laçında təhsildə vəziyyət demək olar ki, hər şey demiş, səs eləməyim. Təhsildə demək olar ki, bu son 2-3, bu 4 ilə qədər bu terrorist bura gələn, Həsənov Nicat bura gələnə kimi burada cəmhat işləyirdi, biraz elə bir təhər dolanırdılar. Burada ümumiyyətcə desək, təhsildədir. Nicat Həsənov bura müdür təyin olunandan bəri, indi adamı kim varı da Ceyhun Bayramov kimi deyir adamı da, kimi aparıb çıxardırlar ki, Nicat Həsənov İlhamla bir adamdır. Da bunun başqa yolu yoxdur, çünki ləğv olub. Bu rayonda ümumiyyətcə təhsil yox, nə mədəni yoxdur, nə səhiyyə yoxdur, nə təhsil yoxdur. Bu rayon tamamilə başlı başına bıraxılıb gedir. Amma bax, bu gördüyünüz bina korrupsiya mənbəyidir. Burada ancaq yığılır. Nə iş var, nə güc var, nə təlim tərbiyə. Güya deyirlər, Laçının təhsili yüksək faiz əldə edir. Faiz əldə eləmir. Buradakı məktəblərin hesabına faiz əldə olunmuyor. Bütün valideynlər, hamısı valideynlərin pulları ilə təşkil olunmuş kurslarda, şeylərdə, kollejlərdə, ondan sonra fərdi müəllim yanında, refutur yanında gedib təhsil alan öz atasının, anasının, qohumlarının pulu ilə təhsil alan Cənab İlham Əliyev, Laçında qəbul olan ali məktəblərə qəbul olanlar Laçın təhsilinin hesabı döyür. O ancaq vanca refuturlar, kurslar və başqa şeylər ata-anaların pulu ilə gedib təhsil alıb gedirlər. Burada təhsil yoxdur, burada məktəb yoxdur. Əgər inanmırsansə, Ceyhun Bayramov, bir yoxlama göndər, yoxlayaq. Gör, burada təhsil yox, heç burada gör, insan, müəllim var, yox. Bunu niyə göndərmirsiniz, niyə gəlmirsiniz ki, yoxlayaq? 10 nəfər uşağa bir orta məktəb verirlər. 1 nəfər uşağa bir sinif komplekti verirlər. Müəllimlərin refudu bu. Vakant yerlər yazılmır, gizlənilir, şiqlərlə satılır. Burada olan bütün məktəblərə geçsən, təhsildən söz söhbət gedə bilməz, təlim tərbiyədən söz söhbət gedə bilməz, yoxdur. Əgər inanmırsınızsə, Cənab Ceyhun Bayramov... Nicat Həsənov işə gəlmir, ancaq və ancaq aylıqları yığır, sən ancaq və ancaq o aylıq yığmaqla məşğuldur bu insan. Heç özü müəllim deyil, iqtisadçıdır. Vaxt bu insan təhsil işçisi olmayıbdır. Saxta bir papka məktəbin direktoru olubdur. O məktəbin direktoru olubdur ki, qətiyyətlə işə gəlmir. Korrusiyonel rüşvət var. Nicat Həsənov buraya olub, məhv eləyib təhsilini. Ay bala, mənim səsimi İlham Əliyevə çatdırın. Yalvarıram sizə. Mənim oğlum Ali təhsilli tarix müəllimidir. Oğlumun 25 il... Ay, bir-bir danışın. Mənim oğlumun 25 il istajı var. Oğlum gəldi burada.
var, müəllimlərimiz görmür. Müəllimlər heç bir zəhmət çəkmir. Heç bir yerdə təlim tərbiyə yoxdur. Parasının adına 1000 manat, 500, 600 pul yazılır. Ondan 200-300 manatı müəllimlərə verilir. Qalanı hamısı Nicat Həsənovla Aqil Nəzərinin puludur. Bəlkə Ceyhun Bayramovun da payı var onda. Çünki Ceyhun Bayramova 1000 dənə ərzə yazmışıq ki, gəl, yerdə işi yoxla. Ay nazir, gəl yoxla, burada təhsil yoxdur. Göndərmir, ərzələrə cavab vermir. Onun qəbulunda olduq, şeyin, İsaq müəllimin qəbulunda olduq. O birisinin 4-ünün 5-inin qəbulunda oldu. Yazılı ərzə verdi. Bunun hamısı Ceyhun Bayramov gizli. Görün Nicat Həsənovun 51 olaraq Nicat maşınında Bakıya gedib yolda Rumka badələr vurur. Gələndə Nicat Həsənovla gəlir. Prokurorun bayısı Laçın rayon məktəbində 36 saat dərs aparır. Asan xidmətdə işdə. Elə bu rayonun ən böyük cinayətkarı qatı cinayətkarı prokuroru Ceyhun Almasovdur. Nicat Həsənovla 51 olubdur. Bütün pullar Nizat Həsənov deyir ki, prokurora məlumat verdiniz, neyin ediniz? Pulun yarısını da ona verdim. Statların satılmasına baxmayaraq, məlumatlar vermişik. Xeyri də yox. Bir neçə məktubluqdan sonra prokuror bundan göndərilsənə heç bir tədbir görülmüyor. Təhsillə bağlı. Xeyr, həm deyə sahibətimizin qanunsuz olaraq yardımımızı kəsməyə ilə bağlı. Elə həm də təhsillə bağlı, bəli, hamısı ilə bağlı. Onun müdürü terroristdir. Bu terroristin vətəni, xalqı. Mən qanunla binaya daxil ola bilmərəm. Təhsil nazirliyindən icazəm yoxdur. Mümkünsə kimsə bir... Yox, yox, əgər yalandır. Bizə cəza verməyin. Mətbuat işçilərindən. Dövlətin pulunu Nicata verməyin. Yeməsin, dağıtmasın. Dağıtdılar bu ölkəni, bu dövləti tamamilə alt üst ediblər. Bax, bu binada görüş var, bir dənə təhsil işçisi var, görmürüz. Bir nəfər yoxdur, elə bir adam yoxdur. Yoxdur heç kəs. Yoxdur, dana müdür yoxdur, nə heç kəs. Ay, bana, mənim səsini dünya... Sizə yalvarıram. Bir mesajından olur. Xahiş edirəm bir daha. İcazə versəm özüm. Mənim 5 illik stajı var. Oğlum tarix müəllimidir, ali təhsillidir. Oğluma 2 ildir. Bu arada süründürdülər. 1000 dəfə gəldi. Axırıncı dəfələr dedilər, get 3 metr. Gedək təhsil nazirliyindən sənə iş alaq. Mənim oğlum da gedib, Almazov, prokurorda bilmirəm kimdir, Almazova getdi, məsləhət elədi ki, axı belə şey olmaz, mənim yoxumdur, mənim varımı dövlət müəllimindən alıblar. 3000 manat pul hardan verim? Təhsən o məndən 3000 manat pul istəyir. Mənim oğlum 3000 manat pulun qurbanı olub. Sizə qurbanı olun, mənim səsimi çatdırır. Mənim onların deməyinə baxmayın, anayam, sizin qanalarınız var. Mənim səsimi çatdırın, ilhan edin. Oh.